Şərəfli bir ömür yaşamaq istərdim. Mənim devizim heç vaxt təslim olmamaqdır. Bu sözləri gənc yaşda dünyasını dəyişən Azərbaycan şahmatçısı, qrossmeyster, şahmat üzrə 3 qat Azərbaycan çempionu Vüqar Həşimov müsahibələrinin birində deyib. Təslim olmamağı özünə həyat devizi seçən dünya şöhrətli şahmatçımız bəlkə də heç vaxt düşünməzdi ki, az keçməyəcək, dünyanı ölümü ilə mat edəcək. 3 gündür ki, bütün dünya bu gənc Azərbaycanlı şahmatçının vaxtsız vəfatından danışır. İlk baş sağlığını xalqımız Beynəlxalq Şahmat Federasiyasından aldı. FIDE Azərbaycanlı şahmat ustası qrossmeyster Vüqar Həşimovun vəfatı ilə bağlı onun yaxınlarına və Azərbaycan Şahmat Federasiyasına dərin hüzünlə baş sağlığı verdi. Dünyanın ən qədim və ən güclü şahmat turnirlərindən biri olan VKNZİ Beynəlxalq Şahmat Turniri isə Vüqar Həşimovun xatirəsinə bir dəqiqəlik sükutla başladı. Tanınmış idman saytları da onun xatirəsini anmaq özünə borc bildi. Belə ki, dünyanın aparıcı idman saytlarında Vüqarın indiyədək keçirdiyi şahmat oyunlarının gedişləri təqdim edilir. Həmkarları, dostları, onu tanıyan, tanımayan hər kəs bu ölümə ağlayır, necə bir istedadlı, şərəfli bir şahmat bilicisinin həyatdan vaxtsız köçdüyündən danışır. Məşhur gürcü şahmatçısı Zurab Aymas Paraşvili Vüqarın ölüm xəbərindən şok olduğunu ürək ağrısı ilə bildirir. Dünya çempionu Magnus Carlsen, Həşimovun indiyədək tanıdığı nadir istedada malik şahmatçılardan biri olduğunu vurguluyor. Rusiya şahmatçısı Sergey Karyakin isə Vüqar Həşimovun arzusu ilə bundan sonra həm də dünyadan vaxtsız köçmüş şahmatçı dostunun əvəzindən də oynayacağını kövrək notlarla bildirir. Tanınmış şahmatçılar Yan Nepomniachtchi, Karu Nakamura və adlarını saymaqla qurtarmayan məşhur idmançılar dünyanın neçə-neçə nüfuzlu idman saytlarında Azərbaycanlı qrossmeysterin xatirəsini anmaq özlərinə borc bilirlər. Qeyd edək ki, Almaniyanın Heidelberg klinikasında dünyasını dəyişən Azərbaycanlı qrossmeyster Vüqar Həşimovun cənazəsi Bakıya yanvarın 14-də xüsusi təyyarə ilə gətiriləcək. Mərhumla vida mərasimi həmin gün saat 11-dən 15-ədək Respublika Şahmat Mərkəzində təşkil olunacaq. Azərbaycanlı qrossmeyster Vüqar Həşimov 2-ci fəxri xiyabanda dəfn olunacaq.